Salam aleyküm, hər vaxtınız xeyir olsun. Bu gün aprel ayının 8-i 2024-cü il, saat 21:20 radələrdir. Mən Çıraqov Rasif Rasımoğlu. İşdən evə qayıtdığım zaman blokumuzun ağzında iki maşın və hərəsinin içində 2-3 mülki geyimdə polis əməkdaşı var idi. Mən bloka daxil olduğum zaman düşüb arxamca gəlməyə çalışdılar və mən girdim evə. İftar vaxtı idi, gəldim, iftarımı elədim, namazımı qıldım. Hələ də blokun ağzında gözləyirlər. Son dönəmlər ölkə daxilində şiə əqidəsinə qarşı, şiələrə qarşı repressiya var. Bundan hamı agahdır. Bizim qardaşlarımızı həbs eləyib, saxta narkotik ittihamı ilə şərləyirlər. Bu video müraciəti ona görə eləyirəm ki, yəni hər bir kəs agah olsun ki, bizi də saxta narkotik ittihamı ilə və yaxud da hansısa heç bir cinayət törətmədiyimiz heç bir cinayətin məsuliyyətinə cəlb eləmək üçün hal-hazırda qapımızın ağzındadırlar. Sadəcə olaraq bunu demək istəyirəm ki, yəni bunlar hər hansı bir ittihamı bizim boynumuza qoysalar, şükür Allah ki, o ittiham bizə yapışmır. Allah həmd olsun, Allah bizi ən gözəl tanıyan Allahdır. Allah bilir biz kimi, nəçiyi, nə işlə məşğulu. Geridə də bu cəmiyyət, qonşularımız, yaşadığımız yer, işlədiyimiz iş yeri, iş yoldaşlarımız, yaxın insanlar, hər biri bizi çox gözəl tanıyır ki, bizim qanundan kənar, qanuna zidd heç bir addımımız yoxdur. Səhər mən evdən çıxdığım zaman, əgər ki başıma hər hansı bir hadisə gələrsə, hər kəs agah olsun ki, saxta ittihamlarla bizi də şərləyəcəklər. Bu qədər.